Xəbər verdiyimiz kimi, iyulun 21-də Naxtəvandakı Uzunoba gölündə 2 nəfər boğularaq ölüb. Qafqaz İnfonun məlumatına görə, göldə bataraq həyatını itirən 1984-cü il təvəllüdlü Səadət Aslanlı Naxtəvan Musiqi Kollecində müəllim işləyirmiş. O, 13 yaşlı oğlu Muradın boğulduğunu görərək suya atılıb və özü də boğulmağa başlayıb. Bu zaman gölün sahilində xidmətdən kənar vaxt ailəsi ilə istirahət edən 1982-ci il təvəllüdlü polis serjanı Quliyev Vüsal Əbülfəz oğlu suyə atılaraq göldə boğulma təhlükəsi ilə üzləşən uşağı xilas edib. Daha sonra uşağın anası aslanlını xilas etmək istəyərkən polis əməkdaşı da onunla bərabər suda boğularaq ölüb.